Sumqayıt şəhər Şah İsmayıl Xətai adına 30 nömrəli tam orta məktəbdə Sumqayıt şəhərinin 70 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başlayıb. Şəhərimizin 70 illiyinə hazırlanmış toplantı maraqlı məqamları, vətənpərvər çıxışları ilə hər kəsin ürəyincə olub. Məktəblilərin bugün hazırladıqları şeirlər, musiqilər, səhnəciklər onu göstərirdi ki, bugünün şagirdləri gələcəyin istedadlı vətəndaşlarıdır. Tədbirdə 30 nömrəli məktəbin direktoru Fəridə Cəlilova, Sumqayıt şəhər təhsil şöbəsinin metodisti Ülviyə Cavadova, məktəbin müəllimləri, valideynlər və şagirdlər iştirak edirdi. Çox maraqla və məharətlə hazırlanmış bugünkü çıxışlar ən əsas da belə tədbirlərin keçirilməsi təhsilimizin, mədəniyyətimizin doğrudan da zirvələrdə olmasından xəbər verir. Məktəbin direktoru Fəridə Cəlilova çıxış edərək hazırlanmış tədbirə görə müəllim və şagirdlərə öz təşəkkürünü bildirdi. Sumqayıtın 70 illik münasibəti ilə hamını ürəkdən təbrik etdi. Çıxış edənlər təhsil şöbəsinin metodisti Ülviyə Cavadova və digərləri Sumqayıt şəhərinin dünənini və bugününü müqayisə edərək şəhərimizin günü-gündən gözəlləşməsindən danışdılar. Möhtərəm Prezidentimiz İlham Əliyevin təhsilə və təhsil işçilərinə göstərdiyi diqqət bugün təhsildə özünü açıq-aşkar göstərir. Elə buna görə də təhsilin uğurları günü-gündən artmaqdadır. Cəmilə Nəsirqızı, Rasim Bəhrami, Dünya TV.